2 gündən çox davam edən aramsız leysan yağışları şimal qərb rayonlarında dağıdıcı sellərlə məşhur olan dağ çaylarında Kiş, Şin və Qurçana da ağır lill, çınqıl, daş tərkibli sellərin yaranmasına səbəb olub. Şəki şəhəri və Oxud kəndi arasında, şəhərdən Narınqala istiqamətə gedən yollar, Kiş çayı üzərində olan körpüləri dağılib. Şəki şəhərinin mərkəzi hissəsində Qurçana və Dəyirman çaylarının istinat divarları bir neçə yerdən dağılıb, və zədələnib satlar yaranıb. Yağış sularının selin təsirindən Oğuz rayonunda Fərhad Kərimova məxsus evin divarı dağılaraq qaz xəttini zədəleyib. Nəticədə 500 abonent qazsız qalıb. Qəza xidməti tərəfindən qaz xətti təmir edilərək qazın verilməsi təmin olunub. Bütövlükdə hər iki rayonda aidətli qurumlar tərəfindən selin fəsaddları araşdırılaraq lazimi tədbirlər görülür. Şəmsdan Fikrətli Rəhman Həkimzadə Dünya TV